Bənzərsiz layihəsi, ilin dört fəsli təbiətlə iç-içə mövqedə yerləşməsi ilə fərqlənən göl mənzərəli Blue City yaşayış kompleksində komfortlu yaşam arzu edənlər xəyallarına daha da yaxın olacaqlar. 11 hektar zonada yaşıllıqlar içində inşa olunan layihədə istirahət zonalarına özəlliklə önəm verilməklə yanaşı, brend alış-veriş mərkəzləri, supermarketi, sağlamlıq fitness spa mərkəzi, açıq və qapalı parkingi, məscidi, müasir məktəb və bağçası yanında stadionu, velo yürüş və qaçış zolaqları, idman və uşaq əyləncə zonaları ilə sakinlərin üstün komfortu tam təmin olunacaqdır. Elə buna görə Qırdalanda bir ilk inşa olunur. Kompleks Bakı Mühəndislik Universitetinin yanında yerləşir. Telefon: Ulduz 6444.